Yasamal rayonu Həsən bəy Zərdabi küçəsində yerləşən ofislar evinin binası sökülür. Hazırda ərazidə söküntü işləri davam edir. Ərazi baş şəhər icra hakimiyyətinin xəbərdarlığı olan dəmir lövhələrlə bağlanıb. Xatırladaq ki, həmin xəbərdarlıq lövhəsində daha əvvəl müvəqqəti narahatlığa görə üzr istəyiri, qeydi və bina tikintisinə dair fotolar əksini tapırdı. Söküntü işləri aparan ərazidə özünü baş şəhər icra hakimiyyətinin nümayəndəsi kimi təqdim edən şəxsin Sputnik Azərbaycana verdiyi məlumata görə, qeyd olunan ərazidə sakinlərin rahatlığını təmin etmək üçün mədəniyyət parkı salınacaq. O, park salma prosesinin bir neçə aya başa çatacağını bildirib. Xatırladaq ki, bir müddət öncə həmin ərazidə ofislar evinin sökülməsi, ağızların qırılması və yerində çox mərtəbəli yaşayış binasının tikilməsi xəbəri cəmiyyətdə ciddi narazılıqlara səbəb olmuşdu. Kütləvi informasiya vasitələrində yer alan xəbərlərə görə, ərazidə Milli Məclisin üzvləri üçün yaşayış binası tikiləcəkmiş. Lakin Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin göstərişi ilə ofislar evi ərazisində yaşayış binasının tikintisi dayandırıldı. Tikintini həyata keçirən şirkət mövcud qanunları pozaraq ərazidə 54 ağacı qanunsuz olaraq ağır texnika ilə məhv etmişdi.